Bir tərəfdən davam edən müzakirələr, digər tərəfdə isə şiddətlənən savaş mübadilənin həyata keçirilməsinə şərait yaradacaqmı? Şərhçilər İsrailin girovları geri qaytarmaq üçün daha kəskin hərbi əməliyyatlara başlayacağını deyirlər. Hərbi əməliyyatların getdiyi bir prosesdə əsirlərin dəyişdirilməsi mümkün görünmür. Bu baxımdan tərəflər arasında ən azından 3-4 və ya 5 günlük bir atəşkəs rejimi elan edilməsi qaçılmazdır. Təəssüflər olsun ki, tərəflər hərbi əməliyyatları aktivləşdirmək niyyətindədirlər və bu atəşkəs rejimindən daha çox güclənməyə, yeni silahlar əldə eləmək və yeni hücumlara və ya müqavimətə hazırlaşmaq üçün istifadə edirlər. Alovlanan müharibə o qədər şiddətli hal alıb ki, İsrail ordusu bir neçə səhvə daha imza atıb. Qəzaz olağında gedən döyüş zamanı səhvən 3 İsrailli girov təhlükə olaraq tanınıb və İsrail ordusu onlara atəş açaraq öldürüb. Ordunun baş qərargah rəisi Hersi Halevi Fələstinin radikal Həmas hərəkatını saxladığı 3 girovun səhvən qətlə yetirildiyi faciəli insidentə görə məsuliyyəti öz üzərinə götürüb. Son günlər əsas müzakirə predmeti İsrail ordusunun səhvən İsrailli əsirləri hədəf alaraq onları qətlə yetirməsidir. Bu baxımdan əsirlərin azad edilməsi məsələsi İsrail ordusu üçün, İsrail dövləti üçün əsas hədəfdir. Çünki İsrail ordusunun Qəzza zolağında həyata keçirdiyi hərbi əməliyyatlara həm də bir əngəl olaraq qalmaqdadır. Həməs qruplaşması İsrailli əsgərləri həm də bir qalxan olaraq istifadə etməkdədir ki, bu da İsrail ordusunun daha rahat şəkildə bölgədə hərbi əməliyyatlar həyata keçirməsinə mane olur. Analitiklərin fikrincə, Həmas hərəkatı İsrail ordusundan zəif olduğu üçün siyasi oyunla qalib gəlməyə çalışır. Məsələn, girovları öz tələblərinə uyğun istifadə edə. Onlar sayəsində addım ata bilirlər. Belə davam edəcəyi təqdirdə isə tərəflər arasında keçirilən görüşlərin heç bir nəticəsi olmayacaq. Bəli, biz yaxın şərqdə baş verən proseslərlə bağlı süjeti diqqətinizə çatdırdıq.